Salam əziz dostlar. Hər vaxtınız xeyir. Yenidən sizi salamlayıram. Yenidən gəzirik Azərbaycanımızın gözəl yerlərini, gözəl güşələrini. Gördüyünüz kimi bu günləri şəhərimizin mərkəzində yerləşən Rumy Oteldə və Rumya Otelə gəl e, bizə təklif gəldi bütün turizm heyətinə və biz də bu təklifi qəbul edib gəldik bura. Rumy otelin rəhbərliyinə təşəkkürümüzü bildiririk. Çox gözəl bir oteldir və 4 ulduzlu oteldir. Hər bir turistə tövsiyəm budur. Gəlin bu gözəl yerə istirahət edin, dincəlin və şəhərimizin mərkəzindən harda-sa 20-25 dəqiqəlik, demək olar ki, məsafə var. Və deməli hava limanı ilə düz hava limanının yaxınlığında yerləşir və çox yaxşı yerdə yerləşən bir oteldir. Və otelin rəhbərliyi də mən söz verəcəm və hələ davam edirik və istəyirəm ki, otelin daxilinə biz daxil olaq və ümumi e, məlumatları toplayaq və sizə verək. Hələ davam edəcəyik. Azərbaycanımızın gözəl yollarını gezirik və çəkimsə göstəririk. Təh otel sayəsində yox, yəni kösmə 1000 dənə şaxəsi. Cəmilə xanımla inşallah burdan boyla birlikdə çalışacağıq. Tras sizə burada görmə hamımız şadam. İnşallah ki birlikdə biz istədik birlikdə hər bir zaman bir yerdə olaq. Elə biz təşriflərinizə və qurlara özünüz gəlsiniz. Belə olmasın ki, müştəri gəldi, mən o müştəriyə sənə elə bir şərait yaratmışam ki, yəni siz daim əmin olacaqsınız bu otellərdə. Bu şərətdə siz o müştərinin sizindir. Buyurun. Eee, otel ə, belə deyək də bu hissə oteldən ibarət idi. Konfrans zalı, sonra restoranı və gələcək üçün hansı ki, çanaq qala var bizə Mart ayından çölnə yayılmış şəraitə görədirsə sonda biz sizə göstərəcəyik. Bu ciddi bir şey olarardı. Ona görə hər kəsi dəvət eləyirik indi 3-cü mərtəbəyə konfrans zalına baxıb otelə baxaq sonra Zimbo White-dan baxarsınız baxarsız. Allahrazız. Hamınızı dəvət edirik. Edas Chairş gözəlliyə malik olan Room Hoteldir. Gördüyünüz kimi çox super bir hoteldir və adına layiq 4 ulduz hoteldir. Və həqiqətən də daxil olub hal-hazırda bunun daxilindəyəm və ə, otelin sə strukturu xoşumuza gəldi və getdikcə məlumat verəcəyi otaqlar haqqında da indi mən bir burada bir xanım var və xanımın söz, sözü xanıma verəcəm. Otaq haqqında məlumatlar verəcək. Hələ izləyiniz bizdir. Davam edirik. belə dostlar davam edirik və gördünüz kimi Rumy Oteldəyəm və, və Rumy Oteldə biz e, Rumy Otelin meneceri bir xanımla e, tanış olduq və istər deməli sözü mən o xanıma verim və otel haqqında fikirlərini bölüşsün bizimlə, fikirlərini bildirsin. Hər vaxtınız xeyir. Tamam. Özünüz təqdim eləyiniz zəhmət olmasa. Gülnurə Bağrova, e, Rumy Otelin personallarından biriyəm. Bəli. Əvvəlcə xoş gəlmisiniz. Sizi burada görmək xoşdur. Təşəkkür edirəm. E, otelimiz Rumy Otel, otelimizin rəhbərliyi İran vətəndaşı olduğuna görə otel bizim adı da Rumya. İran'da bir şəhər adıdır. Rumya. Bəli. bəli, İran'da şəhər adıdır. Və otelimiz yeni fəaliyyət göstərir, 4 aydır fəaliyyət göstərir. Ə, əlimizdən gələni əlbəttə ki, çalışırıq ki, ən yaxşısını eləyək. Pers bütün staf olaraq, bütün personal olaraq. Çünki məqsədimiz ə, otelimiz 4 ulduzlu oteldə və otelimizin prestijinə daha da yüksəltmək idi. Həm müdiriyyət olaraq, həm də işçilər olaraq, bütün əlimizdən gələn hər şeyi eləməyə çalışırıq. Ə, otelimiz 4 ulduzlu oteldə və otelimizdə 16 otaq var. Otaqlarımız double, triple və ekstra triple olaraq bölünür. Təbii ki, qiymətlərimiz də 50 manatdan başlayır 100 manata qədər. Təbii ki, bu bizdə 1 e, ay üçün biz e, aksiya elan etmişik, yəni kampaniyalar təşkil etmişik. Bu qiymətlər də bizdə 1 ay üçün olan qiymətlərimizdə ola bilər ki, 1 aydan sonra dəyişə də bilər. Və biz e, daha çox turizm şirkətləri, travel-larla işləyirik və bizlə işdə əməkdaşlıq edən turizm şirkətləri və travel-lar da xüsusi düzəklərimiz olur. Təbii ki, e, biz Əsas niyyətimiz odur ki, otelin prestiji baxımından otelimizin qiymətlərini qaldırmamaq. Yəni bizdə əgər qiymətlər 50 manatdan başlayırsa, biz elə 50 manatlardan da turizm şirkətlərinə veririk və turizm şirkətləri də qonaqlara 50 manatdan satır. Yəni əməkdaşlıq elədiyimiz şirkətlər arasında qonaqlarla onlar arasında da bir yalan olmur. Yəni bir-birimizə güvən olur və inam olur. Əlbəttə ki, turizm şirkətləri bu pulun 10 faizini biz onlara veririk. Əməkdaşlıq elədiyimiz üçün bir yerdə olduğumuz üçün Otelimizdə fitness salonu zalları var. Bu otel qiymətinin içinə daxildir və qonaqlarımız bundan tam pulsuz şəkildə iştirak edir. Pulsuz Wi-Fi var otelimizdə. Parkinq pulsuzdur. Və təbii ki, əgər qonaqlarımız istəyirlərsə, hava limanından və ya hələ sərhəddən onların qarşılanması, Transfer. transferinə, bəli, ə, qarşılanması da mümkündür. Otelimizdə ə, biznes lançlar olur gün ortalar. Turizm şirkətləri ilə biz işləyirik qonaqlarımız üçün. Ə, həm ə, yeməklərimiz çox dadlı olur və bizdə həmçinin də İran mətbəxi olur. Yəni bizə gələn İranlı qonaqlarımız həm də öz mətbəxlərinin təamlarına burada dadabilirlər. Qonaqlardan və... bir sual verim. Deməli, bu 4 ay ərzində arızında bu arab qonaqlar, İran qonaqlar daha çox oldu üstünlük təşkil edib yoxsa yox? Bəli, bəli, bəli. E, bu 4 ay ərzində biz daha çox İran vətəndaşları və e, Ərəbistandan, Omandan gələn qonaqlarımızla daha çox işləmişik. Düzdür, Rusiyadan qonaqlarımız olub, Ukraynadan olub, Amerikadan qonaqlarımız olub, amma daha çox İran və e, dəyərli vətəndaşları ilə, qonaqları ilə biz işləmişik və əlbəttə ki, çalışırıq ki, onlar bizdən məmnun getsinlər. Çünki nəinki bizim otelimizdən məmnun getsinlər, onlar bizə gəlirlər, Azərbaycanə gəlirlər və biz təsərrüf ki, onlar öz ölkələrinə qayıdanda onların bizim ölkəmiz barədə, bizim otelimiz barədə xoş təəssüratları olsun. Azərbaycanlı e, olaraq çalışırıq ki, öz e, mentalitetimizi, öz mədəniyyətimizi də biz təbliğ eləməyə çalışırıq. Əlbəttə ki, bu bir Azərbaycanlı olaraq hər birimizin borcudur. Otelimizdə həmçinin turlar təşkil olunur. Bəli, bəli. Əgər e, şəhərin gəzməsi ilə bağlı xarici qonaqlarımıza biz e, şəhərimizi fərdi və kollektiv şəkildə. Bəli, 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 bəli. Turlar təşkil edirik onlar üçün, şəhərin gəzintisi üçün. Yəni e, müxtəlif restoranlara aparırıq biz onları əgər özləri istəsə. Heç bizdə yəni turlar təşkil olunmursa belə. Yəni biz xarici qonaqlarımız bizə gələndə artıq biz onlara deyirik ki, siz Azərbaycanında, Bakıda bu kimi yerlərə gedib görə bilərsiniz. Təklifləriniz var. Bəli, bəli, yəni siz bu, bu yerlərə gedə bilərsiniz. Bura restoranlara siz gedə bilərsiniz. Yəni biz onlara təkliflər eləyirik. Və təbii ki e, transport olaraq əgər onlar bizlə yəni istəmlərsə də, e, yəni çöldən küçədən e, taksi tutmaq əvəzinə biz onlara e, taksi şirkətləri ilə işləyirik. Biz onlara pul, e, yəni e, müvafiq qiymətə taksilər təşkil edilir və qonaqlarımız bu xidmətdən də təbii ki yararlanırlar. Təşəkkür edərəm xanım. Sizə uğurlar, e, otelinizə uğurlar. Həqiqətən də e, turizm sahəsinin inkişafı vətənimizin inkişafıdır, Azərbaycanımızın inkişafıdır. Bəli, xanım düz vurğuladı və biz də çox sevindik belə bir otelin ölkəmizdə açılması və inşallah davam edirik, davam edirik və günü-gündən inkişaf edən turizm sahəsində belə bir e, otellərin açılması həm turizmin inkişafıdır, həm vətənimizin inkişafıdır. E, çünki turizm sektoru hal-hazırda bilirsiniz ki, dünyada öz e, öz sözünü demiş bir sektordur. Təşəkkür edirəm sizə. Sağ olun. Çok sağ olun, çox sağ olun. Qanım, sağ olun. Bəlis dostlar. Gördüyünüz kimi Rumy Otelinin rəhbərliyi bura gələn qonaqlar üçün turizm şirkətləri üçün bir nahar mətsəsi hazırlamışdır və hal-hazırda nahar fasiləsinə e, demək olar ki, bizim dostlarımız başlayıblar, turizm şirkətləri başlayıblar. Çox e, əla bir hoteldir, gəlməyə, gezməyə, əylənməyə, dincəlməyə dəyər həqiqətən də. Gəlin siz də istifadə edin. Mumş olsun. istəsəz onu satarsınız, istəyəsəz bilirsiniz, satarsınız. Kiçik bir məsələdir. Başqa bir məsələ, bizə bir çataq məqam olacaqdı və buna onun səhət veriləcək və onun 10% bizə komissiya çıxacaq. Burada belə bir kampaniya var ki, bütün qaldıreshin ödə. Bir də belə kampaniyamız var. Il, sadəcə, tələsi, bunu qeyd olunur. Əsasən də biz hazırladıq. 4 qaldı 3 otaq ödə. Yəni bir kiçik bir otel götürünlənə bir sinum ortaq Bonus kimi olacaqdı bir ay ərzində bizim bu kampaniyamız davam edəcək. Bildirə, bu yeməyitə, restoran üçün təkliflərimiz var. Lansı onda hər gün istəyə bilərsiniz. Xariçda yeməyə gedə bilərsiniz, məsələn, şübə ilə də yemək məhəbbətimiz var. Ayrıcı olması üçün cəmi zəmindir. Ondan başqa da ki, bütün istifadə verə bilər. Lans olmono zaman qrafik stranələri təşkil edir. O Novruz bayramında və sonra nəzə müəyyən günlərdə, yenilərdə hə ərəb axını, iran axını deyirlər. O axın vaxtında qiymət dəyişdiriyor olavaq. Xeyr olmayacaq. Biz məqsədimiz odur ki, biz bu günkü gündə otel ə, öz müştərisini toplasa. Ya e, blok təklifi götürmək üçün vaxt xəbər verməliyik. Novruz ideyası konfrans keçirib, rəy qabaq olub, bu gün görüşdə. Mən belə bir şey təşkil edəcəm, şey, sizə gəralısı Şimdi ben bir gün sabır kron söz olarak kron ama ben hesap ki kimse ödeniş gibi faiz ödönüş edersen... ne Ben ben bir hanıma sözü yuttum. Kimse yeri, mesela. Değil mi? Ben daha bir yani söz olarak o kıymeti farkı yok ama kimse eğer ödeniş hesap ödönüşü bir faiz ödönüş ediyorsa orada bir müeyyem faiz indir. dərinlərdə, möhtəşəm bir təşəkkür salanıram, eee və təşəkkür edirəm salanıram. Bu gözəl dəmir rəhbərliyə salanıram. Həqiqətən də bu günləri həqiqətən təşəkkür edirəm. Səcə bu gün bizi qonaq çağırdınız. Və sizə bir alqışla, səhvat adama salışdı. Eee, soncə ki, bizə Azərbaycanlılar da deyirlər ki, iqtisadiyyatımızın bir parçasıdır turizm sahəsi və turizm sahəsi çilik güclənmədir. Bu isə vətənimizi inkişaf etdirməkdir və mən də çox sevirəm ki, bizim bu dostluğumuz, gəzələrimiz, yəni bu sahədə böyük bir rəvayət vardır. Və inşallah ki, otelimizdə bir günlərlə şəxsən həmişə təcrübə olsaq yaxşılan və gəldiyə xirdavəldə qarşılıqlı edəsən, siz dəvət edədiz. İnşallah mən bu yaxında Dubaydaydım özüm və Dubayda deyim onlar ki, belə bir oteldə qaldıq, 4 ulduzlu. Mən indi sizə bir haşiyə çıxaram. Deməli bu otelin ən əsəbi oteli idi, amma qiymətə görə yenə istərdim ki, bir analiz edək. Orda 65 dollar idi. Yəni qiyməti otel bir gündüy, qalmasa ki, ikinci evədir. 65 dollar, amma indi isə bunda indi deyirik ki, həqiqətən də lazımdır, haqqında mədənsiz. 50 manatadırlar ki, şəhərdə bu səviyyədə otel, yəni yoxdur, həqiqətən tam sərmədir. Və mən e, görürəm ki, başda keçən evliliyə təşəkkür edirəm ki, bu şəhər bizim, yəni e, sektorda yaradır. Həqiqətən bizim inşaımızdır, məktəbimizin e, turizm sahəsinin inkişafıdır. Çox sevindirəm. Çox sevindirəm. Abbaslı bala əsənə təşəkkür edirəm hər birinizə. Hər bir soyun başlanacağı olduğu kimi sonu var. Və gördüyünüz kimi bu Rumy oteldə artıq vidalaşırıq və bizim dostlarımız, həmkarlarımız hamısı burdadır. İstərdim, hələ bir Rumy otelini alqışlayaq və sona çatdıraq bu görüşümüzü. Təşəkkür edirik. Təşəkkür edirik. İnşallah gələn görüşə qədər.